Sumqayıt şəhər icra hakimiyyətində könüllü gənclərlə mühüm bir görüş keçirilib. Bu tədbir şəhərin inkişafına və ictimai həyatına töhfə verən gənclərin rolunu vurğulamaq məqsədi daşıyırdı. Görüşdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, icra hakimiyyətinin məsul şəxsləri, şəhər polis idarəsinin rəisi Fəqan Əzədəliyev və müxtəlif könüllü gənclər iştirak etdilər. Görüşün əsas məqsədi şəhər bulvarda daxil olmaqla mərkəzi küçə və prospektlərdə təhlükəsizliyin təmin olunması, polisə dəstək və yol hərəkəti qaydalarına əməl olunması və eləcə də təmizlik sahəsində gənclərin fəal iştirakını təmin etmək idi. Bu çərçivədə gənclərin qruplar halında sakinləri maarifləndirməsi planlaşdırılır. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov gənclərlə bir araya gəlməkdən məmnunluq ifadə edib. Sumqayıt şəhərinin son illərdəki inkişafından danışıb. O qeyd edib ki, Sumqayıtda həyata keçirilən hər bir uğurlu layihə şəhərin inkişafına və insanların rahat yaşamasına xidmət edir. Bu işdə hər kəs kimi gənclərin də rolu əvəz olunmazdır. Bundan əlavə diqqətə çatdırılıb ki, statistik təhlillərə əsasən son dövrlərdə Sumqayıt şəhərində baş verən yol nəqliyyat hadisələrinin əksəriyyəti piyadaların yol hərəkəti qaydalarının pozulması, xüsusilə də yol keçidlərindən düzgün istifadə etməməsi ilə bağlıdır. Məhz bu səbəbdən də maarifləndirmə kampaniyalarının əsas hədəfi piyadalar arasında davranış qaydalarının təbliği və yol hərəkəti mədəniyyətinin formalaşdırılmasıdır. Şəhər polis idarəsinin rəisi Fəqan Əzədəliyev isə könüllü gənclərin polisə dəstək işində göstərdiyi fəallığı yüksək qiymətləndirib və hər birinə uğurlar arzulayıb. Görüşdə iştirak edən Sumqayıt şəhər icra hakimiyyətinin ərazi idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdiri Gündüz Əliyev gənclərin fəaliyyətinə dair iş planını təqdim edib və bu işdə şəhər icra hakimiyyətinin məsul şəxslərində gənclərlə bərabər çalışacağını vurğulayıb. Görüş zamanı gənclərlə qarşılıqlı fikir mübadiləsi aparılıb. Zakir Fərəcov Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini Fərid Ələkbərova bu sahədə şəhərdə görülməsi vacib olan işlərlə bağlı xüsusi tapşırıqlar verib. Eləcə də Sumqayıt şəhərində bu işdə fəallıq və əzmkarlıq göstərən hər bir gəncin qiymətləndirəcəyini də diqqətə çatdırıb. Məlumat üçün bildirək ki, bu təşəbbüs yol hərəkəti iştirakçıları arasında təhlükəsizliyin təmin olunması və vətəndaş məsuliyyətinin artırılması baxımından mühüm əhəmiyyət daşıyır. Nizami Rəsulov, Fərad Ələkbərli, xüsusi olaraq Dinas TV üçün.